Qastroezofageal refluks xəstəliyinin müalicəsi səbəbindən asılı olaraq dəyişər. Və qastroezofageal refluks xəstəliyinin müalicəsi səbəbə yönəlik olmalıdır. Səbəb olaraq əgər Helicobacter pylori gastriti isə, səbəb olaraq qələb reflü gastriti isə, bu zaman müalicə olunmasında hər hansı bir problem olmur. Digər səbəblərdən sinir xəstələrində, hansı ki biz bunlarda çox ciddi mədə yırtıqları görərik və çox ciddi refluks görərik, bu xəstələrdə uzun müddətli refluks müalicəsi alması məcburiyyətində qalınırlar və bəzən əməliyyata da gedə bilirlər. Səbəblərdən asılı olaraq qastroezofageal refluks xəstəliyinin qısa müddətli və uzun müddətli müalicəsi olar və səbəbdən asılı olaraq tam müalicə olunmama kimi imkanı da olur.